Salam uşaqlar. Salam müəllim. Salam müəllim. Necəsiniz? Yaxşı. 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 Keçən dərs kim deyək? Keçən dərsinə keçmişdik. Bəli, mən deyim. Mən deyim. Deyim. Ətin mexaniki emalı texnologiyası. Bəli, ətin mexaniki emalı texnologiyası. Və verdiyiniz tapşırıqları, göstərdiyiniz tapşırıqları gördüm, bildim, ev tapşırıqlarını da yerinə getirmişsiniz. İndi keçək yeni dərsimizə. Yaxşı, uşaqlar, pişirmə üsullarına görə yeməklərin hansı növləri var? Müəllim, su yeməklər. Quru yeməklər. Ay, sağ olun. Təmir xörəkləri. Ay, təmir xörəkləri də sulu yeməklərə aiddir. Yəni, onların müxtəlif növləri var. Və biz bugün o sulu yemək dediyimiz, sulu yeməklərə görə onlara danışasıyıq və baxaq görək, ümumiyyətlə yeməklərin hansı növləri var sizin dediyiniz kimi. Deməli, birinci isti yeməklər, uşaqlar. İkinci isti yeməklər, bir də soyuq yeməklər. Birinci isti yeməklər, duru yeməklərdir. Bunlara şorbalar, bulyonlar aiddir. Bayaq dediyiniz kimi, həmin xörəklər də bunun içində gedə bilir. Həm duru, həm quru şəklində. İkinci isti yeməklər, bilirsiniz ki, ikinci yeyildiyi üçün ikinci yemək sayılır. Və soyuq yeməklər. Soyuq yeməklərə də salatlar aiddir. Və soyuq da bulyonlar var. Biz onlar haqqında indi danışaqlayıq. Yaxşı, indi baxaq. Deməli, mövzumuz, həmin o duru yeməklərə aid olan mövzudur ki, duru yeməklərin hazırlama texnologiyasıdır. Bugünkü mövzumuz duru yeməklərin hazırlama texnologiyasıdır. Duru yeməklər haqqında burada əlavə material mən bura qoymuşam və linki Teams proqramına atanda orada açıq əlavə materialı da oxuyarsınız. İndi yenə bir neçə söz deyə bilərik ki, deməli, şorbalar, bulyonlar Azərbaycan kulinariyasının ənənəvi xörəklərindən biridir, sayılır və bunların içində qatqılar var, məsələn, sütdən də hazırlana bilər, qatıqdan da hazırlana bilər, güvərtilərdən də hazırlana bilər və bir çox, belə deyək ki, ərzaq məhsullarından hazırlana bilər. Ümumiyyətlə, Azərbaycanda sulu xörəklərin 30-dan çox növü var və bunların əksəriyyəti milli yemək sayılır. Ola bilər ki, başqa dövlətlərin də həmin yeməkləri, ona oxşar yeməkləri olsun, amma bizim milli yeməklərimiz fərqlənir. Başqa dövlətlərin yeməklərində milli yeməklərində. Burada əlavə məlumatı oxuyasınız inşallah. Keçək dərsimizin başqa bölməsinə. Baxaq burada. Şorba. Ümumiyyətlə, bulyonun əsaslı duru yeməkdir. Ümumiyyətlə, şorba, bulyon əsaslı duru yeməkdir. Burada şorba, bulyon ona görə əsaslı sayılır ki, bu birinci yemək sayılır. Onun 50%-ini su təşkil edir uşaqlar. Və onun içində bütün bişən ərzaqlar suyun içində bişdiyindən vitaminli qalır və zəngin olur vitaminlərinə. Bir də insan, belə deyək ki, orqanizmin bitirilmiş gücünü saxlayır, saxlaya bilir. Məsələn, elə xəstələr var, o xəstələrə toyuq bulyonu verirlər, toyuq bulyonu deyirlər, yesin. Yaxud da ki, bədəni gücləndirmək üçün xəmir xörəkləri deyirlər, xəmir xörəkləri yesin və s. Bunların hamısı şorba bulyon, yəni isti yeməklərin içində gedir. Bu, ona görə birinci əsas yemək sayılır ki, mədiyə birinci quru yeməkdir, duru yeməkdir, tökülməlidir, düşməlidir. Ki, ikinci sonra quru yemək yeyildikdə rahat həzm olunsun və Azərbaycanın milli yeməklərinin içində elə yeməklər var ki, biz sonra onları burada slaydlarda göstərəsini görəsiniz. Həmin yeməklər həm birinci, həm ikinci sayılır. Məsələn, bozbaş, küftə bozbaş, piti, bunların ilk suyunu yeyirlər, ondan sonra onun içində qalan ətinin, nohudunun, küftəsini yeyirlər. Deməli, şorbalar temperaturlarına görə isti və soyuq olur. İndi baxaq görə isti şorbalar hansılardır? Yaxşı. İsti şorbalar şəffaf şorbalardır, qatışıqlı şorbalardır, pürə şəkilli şorbalardır. Baxaq görə şəffaf şorbalara hansılar aiddir? Şəffaf şorbalara ət, toyuq və balıqdan bişən yeməklər aiddir. Burada əlavə düyüdü, vermişirdi, makarondu salmaq olmaz. Əgər salırıqsa, onda yeməyin növü dəyişilir. Yəni, şəffaf şorba sayılmır. Biz bura kartof sala bilərik, yaxud da ki, noxud sala bilərik ətdən bişən yeməklərə. Ancaq
əlavə daşıyılar salsaq, bu artıq şeffaf şorba sayılmaz. Yaxşı, baxaq sonraki slayda. Deməli, dedik ki, ətlə hazırlanan yeməklər baxımda bozbaşdı, ona misal çəkilir. Burada toyuqdan hazırlanan bulyon göstərilir və burada da balıqdan hazırlanan yemək bulyon göstərilir. Deməli, isti şorbalar bunlardır ki, ətdən, şəffaf şorbalar ətdən, balıqdan bir də toyuqdan hazırlanır. Yəni, əlavə qatlı maddələr salmadan, yəni tərəvəzlər, yaxud da ki, makaron vermişi salmadan. Yaxşı, indi baxaq görək, qaçışıqlı şorbalar hansılardır. Qaçışıqlı şorbalar uşaqlar, bir, baxın, göyətlərdən, makaron vermişillərdən, bir də paxlallardan istifadə etməklə hazırlamaq olar. Onun üçün ət də töhmək olar. Belə deyək, həm qoyun əti, mal əti, toyuq əti, ancaq bunlardan da töhməklə biz qaçışıqlı şorbalar hazırlaya bilərik. Qaçışıqlı şorbalarda, baxın, uşaqlar, əvvəldən, hansı bunları ümumiyyətlə ardıcıllıqda bişirmə zamanı ardıcıllıqda qaçışıqlı şorbalardır. Nəyi izləmək lazımdır? Hansı gec bişirsə ilk suya onu töhmək lazımdır. Ondan sonra orta bişəni töhmək lazımdır. Ondan sonra isə tez rahat bişəni. Yəni, baxaq burada lobya var, kartof var, ət var, qəvəli var. Burada ən gec bişənlərdir hansı uşaqlar? Ət və lobyadır. Bunları eyni vaxtda salmaq olar. Kartofu axıra yaxın, qəvəlini axıra yaxın salmaq olar ki, onlar tez bişir. Burada da həmçinin toyuğu ilkin salmaq lazımdır, sonra markovu, yəni kökü, ondan sonra vermişini töhmək olar. Yəni, burada uşaqlar, bişirmə zamanı biz nəyi nəzər almalıyıq? Bəlkə maddələri, yəni gec bişən maddələri ilkin suya salmalıyıq ki, onlar rahat bişsin, tez bişsin. Burada da yenə qaçışıqlı şorbadır, burada isə tərəvəzlərdən istifadə olunur. Görürsünüz, burada brokoli tökülür, kök tökülür. Petruşka tökülür. Sonra isə əvvəlindən isə nə tökülür? Ərişdəli sutdur, boşdur. Belə deyək, yeməkdir. Sonra isə baxaq burada hansı yemək göstərilir. Burada da tərəvəzlərdən istifadə olunub. Toyuq əti var, kök var, petruşka var, biber var və s. Deməli, bunlar hamısı qaçışıqlı şorbalar sayılır. Üçüncü isə isti yeməklərə aid dedik ki, hansılar aiddir? Püre şəkilli şorbalar. Püre şəkilli şorbalar uşaqlar. Müəyyən məhsulların bişib əzilmiş formasıdır ki, onun üzərinə əlavə su əlavə etməklə püre şəkilli şorbalar alınır. Məsələn, baxın, burada mərci göstərilir, kartof göstərilir. Kartof püresi yemisiniz də. Kartof püresini bir balaca duru hala saldıqda olur püre şəkilli şorba. Yaxud lobyadır, noxuddur, mərcidir, lobyaların bir çox növləri var, bilirsiniz, patladır. Və s. Bunların hamısını bişirib blenderdən keçirdikdən sonra azca maya qatdıqda olur nə? Püre şəkilli şorba. Baxaq görə indi püreni görmüşsünüz və bayaq dediyim kimi kartofdan olan püredir bu. Bunu bir balaca durulsaq olur püre şəkilli şorba. Baxın burada mərcidən hazırlanmış və lobyadan hazırlanmış şorbadır. Pomidor mətdə qatmaq olar buna, yəni pomidor tamatı. Burada isə spanaqdan hazırlanan şorbadır. Burada yenə pomidor mətinə və mərcdən hazırlanan şorbadır. Bunlar qaçışıqlı, püre şəkilli şorbalar sayılır. Bir də var uşaqlar, soyuq şorbalar. Soyuq şorbalar göyərtilərdən və tərvəzlərdən hazırlanır. Soyuq şorbalar, məsəl üçün, siz hansını misal çəkə bilərsiniz? Görüm, kim bilir? Soyuq şorbanı nə deyə bilərik? Hansı şorbanı deyə bilərik? Mən deyim. Deyinə? Doğrama. Doğrama da ola bilər, doğruğa da ola bilər, bəli. Bunlar da, bəli, bunları soyduğumuz şəkildə biz yiyə bilirik deyə. Biz bunlara soyuq şorba şəklində qəbul edə bilərik, soyuq yemək şəklində. Baxın, görürsünüz burada elə şorbalar var ki, biz onları bişirib soyduq. Məsələn, süddən hazırlanan şorbadır, yenə burada qatıqdan hazırlanan şorbadır. Biz onları soyutmaq şəklində yiyə bilirik deyə, biz onları soyuq şorba şəklində adlandırmaq. Yaxşı, deməli, bizim dedik ki, elə yeməklərimiz var ki, uşaqlar, o yeməklər milli yeməklərimiz sayılır. Məsələn, piti. Piti uşaqlar həm Azərbaycanın milli yeməkdir, həm də Azərbaycanda seçilən bir şəhərin. Şəhər. Hansı şəhərdə bişir ən çox? Şəkidən, bəlim. Şəkidən. Hər harda o piti, belə deyək, yeməkxanasında pişir, qoyulursa o piti yeməyi. Orada deyirlər ki, Şəki pitisi istəyirsən, yəni Şəki pitisi məşhurdur öz yeməyi ilə.
Bəli, şəkipçisi bilirsiniz ki, xüsusi qablarda bişirilir. O xüsusi qablar, yəni küplərdə, o bir nəfərlik də ola bilər, 3-5 nəfərlik də ola bilər, 10 nəfərlik də ola bilər, fərqi yox. Ancaq materialı eyni olur. Çünki onun dadı xüsusilə o qabda ləzzətli olur. Və ora nə tökürlər uşaqlar? Ən çox quyruq, quyruqlu ət, göytikələr, noxud, gəvəlim, şabalıd. Və bunları tökdükdən sonra, bişməyə qoyduqdan sonra nə edirlər? Süfrəyə verdikdə ona zəfəran əlavə edə bilərlər, sarı kök əlavə edə bilərlər, sumaq tökürlər yemək zamanı. Görürsünüz, yemək zamanı artıq burada təqdim olunan zaman yanında soğan da var, sumaq da var və s. Yaxşı, baxaq pitinin, baxaq küftəbozbaşa. Burada küftəbozbaş yenə Azərbaycan milli yeməyidir və burada küftə döyülmüş ətdən hazırlanır, yəni keçirilmiş ətdən hazırlanır, ona yumurta düyü qatmaqla onu yumurlayıb içinə qəbəli qoyurlar. Bilirsiniz ki, noxud da əvvəldən bişmiş şəkildə suya tökülür və suya əvvəl kiftəni salırlar, sonra isə kartofu sala bilərlər. Burada əlavə, görürsünüz uşaqlar, kök var, pomidor var, baxır kimin zövqünə, kim hansı yemək istəsə əlavələrini özə edə bilər, ancaq milli yeməklərdə belə olmalıdır. Yaxşı, baxın, burada küftəbozbaşın qazanda olan halıdır. Görürsünüz, çoxlu halıdır. Burada ancaq kartof var və küftə var. Düşbərəm. Düşbərə də Azərbaycanın milli yeməyidir uşaqlar. Və düşbərələr müxtəlif cür bükülür. Onlar gürzə şəklində, bir də yumru papaq şəklində bükülə bilər. Bilirsiniz ki, bərk xəmirdən hazırlanır. Həmin bərk xəmirə yumurta, onu duz, su qatmaqla yoğururlar və onu 1 mm qalınlıqla yayıb, İstənilən formada kəsməklə içində 3-4 qramlıq ət qoyub bükürlər. Bükmələr müxtəlif üsulla aparılır və ondan sonra onu qaynayan duzlu suya tökürlər və bişirirlər. Bu, xırda düşbərədir, süfrəyə verilmiş halıdır. Üzərinə görürsünüz müxtəlif göyərtilər tökülə bilər. Bir də ona sarımsaq da əlavə edirlər, kim istəyirsə zövqə görə. Burada isə yeri bükülmüş düşbərədir. O da süfrəyə verilmiş halıdır. Bu isə dorğadır. Dorğa bayaq adını çəkik soyuq yeməklərin içində və Azərbaycan milli yeməyi kimi də biz burada indi təqdim edirik. Dorğa ayrandan və ya qatıqdan hazırlana bilər. Bilirsiniz ki, qatığın bir az su ilə qarışmış halıdır. Onun içində düyü, yumurta, un qatmaqla yüksək odun üzərində qaynadırlar və qaynayana yaxın onun üzərinə nə tökürlər uşaqlar? Göyərtisini tökürlər, duzunu vururlar. Bir dəfə qaynadıq, bir burun qaynadıq, götürürlər. Beləliklə dorğa hazır olur. Milli yeməkləri həm də xəmiraşı aiddir uşaqlar. Xəmiraşı, belə deyək ki, müxtəlif ərzaqların birləşməsindən alınır. Yəni, belə deyək, əti yumru şəkildə küftə halına salıb onu ne bilirlər? Bişirirlər. Aynen, biz əriştə deyilir. Əriştə də deyə bilərik. Anxı, burada vermişin də tökülən halı var. Biz onu ona görə xəmiraşı deyirik ki, ne deyir orada? Müxtəlif makarondur, vermişildir, əriştədir, qata bilərik. Ona görə ona xəmiraşı deyilir ki, xəmir məhsulları salınır onun içərisinə. Aydın, ancaq ora baxın, qəvəlisi də var, əti də var, kökü də var, noxudu da var, lobya da salırlar. Baxın, başqa bir halına baxaq, görək. Başqa bir hal. Baxın, bax, gözük burada əriştə halındadır, doğranıb. Kiftəsi var, qəvəlisi var və s. Uşaqlar. Deməli, ümumiyyətlə, şorbaları hazırlayarkən çalışmaq lazımdır, az həcmdə hazırlansın ki, dadlı, ləzzətli olsun. Biz onu çox hazırladıqda dadlı ləzzəti qaçırır. Çünki biz ora əti salırıqsa, əti çox suya uyğun salmalıyıq. Az suya uyğun salmışıqsa, az suya uyğun, çox suya ət salmışıqsa, onda o yeməyin dadı olmayacaq. Ona görə o nə qədər az hazırlasa, o qədər dadlı, ləzzətli olur. Sonra şorbaları, belə deyək ki, mayesini əvvəldən fikirləşməliyik ki, bu nə qədər qaynayıb çəkə bilər. Ona görə də onun əvvəldən qaynama payını da tökməliyik. Sonra əlavə, onun üstünə su əlavə etmək olmaz. Şorbanın dadı qaçır. Yaxud da ki, çox su tökmüşüksə, üzərindən götürüb da ata bilməliyik. Ona görə də onun suyunu əvvəldən təyin etməyi bacarmalıyıq. Bişməyə daim nəzarət eləməliyik. Sonra onun içində tökdüyümüz məhsullar var, hansı ki, makaronu vermişildi. Kartoflu, ətli, onlar çalışmalıyıq, öz formasını saxlasın, əzilib tikə-tikə parçalanmasın. Bu, bizim o sulu yeməklərin formasını itirmiş olur. Süfrəyə verdikdə fikirləşin ki, düşbərə verir. Düşbərəni o qədər qaynatmışıq ki, xaşilə dönür.
biz onu verə bilmərik elə deyil mi? Pis görünəcək, vidi itəcək, forması itəcək, yaxud küftəni çox qaynatsaq küftə açılar. Ona görə də biz onları müəyyən həddə qaynatmalıyıq, nəzarət etməliyik onun bişməsinə ki, onlar formalarını dəyişməsin. Sonra biz bu yeməkləri bişirərkən uşaqlar bir neçə məsləhətimiz olmalıdır ki, belə deyək ki, məsələn biz tökürük ora toyuğa dəfnə yarpağı. Toyuğa dəfnə yarpağı tökmək olmaz. Əgər biz başqa yeməyi tökürüksə uşaqlar, başqa yeməyi tökdükdə 3-5 dəqiqə qalmış tökməliyik o dəfnə yarpağını ki, o çox acılıq verməsin. Qaynadıqda çox qaynadıqda acılıq verir sulu yeməklərə. 3-5 dəqiqə qalmış. Duzu da 10 dəqiqə qalmış. Yəni yeməyi götürməyə 10 dəqiqə qalmış duzu tökməliyik, əlavə eləmək ki, yeməyin içindəki hamısı uşaqlar o duzu canına çəkə bilsin. Yəni duzu biz yeməyin altına keçirdikdən sonra tökdükdə ancaq suda həll olur. Yeməklərin canına keçmir. Əgər biz orada əti dişləyirdikdə, küftən dişləyirdikdə nə olur? Şit olur, şit halda olur. Ona görə də bütün yeməklərə yeməyin altını keçirməmişdən 10 dəqiqə qabaq duzu tökmək lazımdır. Sonra bulyonu çox qaynatmaq olmaz. Rəngi itər. Məsələn, şəffaf bulyonları. Çox qaynatdıqda onun şəffaflığı itir. Biz o şəffaflığı saxlamaq üçün biz onu lazımı həddə qaynatmalıyıq. Sonra şorbalarda C vitaminin qorunması üçün uşaqlar, onları qır odda qaynatmaq olmaz. Və onun üzərinə yığılan yağ qatını da yığmaq olmaz. Yağ qatını yığdıqda hava ilə yemək təmasda olur və o içindəki qidalı maddələr itir. Vitaminlər qalxır. Ona görə də çox vaxt yeməyin ağzını qapalı saxlayırlar. Və o daşası yemək isə ağzını aralı saxlayırlar ki, azıca geçsin. Və çalışırlar ki, tərəvəzdəki C vitaminləri itməsin və çox qaynatmaq olmaz dediyimiz kimi. Beləliklə, bugünkü, belə deyək ki, yeməklərimiz haqqında olan məlumatlarımız bitmək üzrədir. Yaxşı, suallarınız var uşaqlar? Dərsi başa düşdü? Bəli, məlim. Bəli, məlim. Mənim ilk tapşırığımız nədir? Mövzu 23-ə oxuyasınız. Mən bunun linkini atacağım. Teams proqramına oradan yenə əlavə məlumat qoymuşdum ora, onu da oxuyasınız. Oldu. Və ev tapşırığımız Bozbaşın hazırlanması texnologiyasını iş dəftərinə yazmaqdır. Bozbaş gündəlik sizin evlərdə də bişə bilər, yəqin ki, sevirsiniz, ət yeməkdir. Orada şəkil də var, tanıyırsınız hər halda. Elə də öyle mi? Yaxşı. Ev tapşırığımız mövzu 23, Bozbaşın hazırlanması texnologiyasını iş dəftərinə yazmaq. Yaxşı, sağ olun uşaqlar. Təşəkkür edirəm. Sağ olun, müəllim. Valideynlərinizə təşəkkür edin. Sizin üçün şərait yaradır sizi dərsə göndərdiyim üçün. Sağ olun. Sağ olun. Sağ olun.